Biri çox kökəldiyi üçün özünü narahat hiss edirmiş. Ətrafındakı insanlar onu dietoloqa getməyə razı salmağa çalışırmışlar. Axırda razılaşır və dietoloqa getməyə qərar verir. Gedir və vəziyyəti ona izah eləyir. Dietoloq ona pəhriz proqramı tərtib eləməyə başlayır. Səhər yeməyinə kibrit qutusu boyda pendir, pomidor, xiyar, bir qaynanmış yumurta və 2 dilim çörək yazır. Axırda kağızı ona uzadır. O kağızı diqqətlə oxuyaraq dietoloqa hisslənir. Sən necə həkimsən? Bir işi görürsənsə axıracan gör. Bunları yeməkdən əvvəl yoxsa yeməkdən sonra yiyəcəyimi yazmağı unutmuşsan. Müasir dünyada yeməkdən ölənlərin sayı acından ölənlərin sayından daha çox. Daniel Lambert tarixin ən kök adamı sayılır. İngiltərənin Leicester şəhərində 1770-ci ildə dünyaya gələn Daniel 400 kilo çəkiyə yüksəlmişdi. O dövrdə insanlar çox arıq olduqlarına görə o çəkisinə görə şöhrət qazanmışdı. Hətta öz çəkisini biznes məqsədi ilə istifadə edirdi. Dükan açmışdı və onu görməyə gələnlərin hərəsindən 1 şillinq pul alırdı və bu səbəbdən də yaşadığı Margaret bölgəsi böyük turizm mərkəzinə çevrilmişdi. Ancaq həyatı cəmi 39 il sürdü. Müasir dövrdə piylənmə qlobal problemə çevrilib. Hətta dietoloqların, pəhriz koçlarının, motivasiya natiqlərinin, şüuraltı dəyişim mütəxəssislərinin, psixoloqların, NLP təlimçilərinin arasında piylənmədən əziyyət çəkən çox insan var. Estetik görünüş bütün dövrlərdə insanların əsas ehtiyaclarından biri olub. İndi isə heç zaman olmamış dərəcədə önəmlidir. Çimərliyə gedirsən, xarici görünüşünü kompleks edirsən. Sosial mediada şəkil paylaşırsan, kompleks edirsən. Kütlə önünə çıxırsan, toya gedirsən, kompleks edirsən. Bütün yollara başvurursan, ancaq arıqlaya bilmirsən. Məcbur olub mədə kiçiltmə əməliyyatı etdirirsən. O da heç estetik görünüş yaratmır, bədəndə sallanmalar çoxalır, sonra da məcbur olub estetik əməliyyat elətdirirsən. Mən əvvəllər kök olmuşam və özümə ancaq şüuraltı çalışmalarla, heç bir pəhriz proqramı olmadan və idman olmadan arıqlatmışam. NAT təlimlərimdən tələbələrimin arasında ideal çəkiyə nail olanlar çox olub. Özünüzü yeməkdən uzaq tutmağa məcbur etsəniz, istirab çəkərsiniz. Sonra bu istirab daha çox kökəlmənizə səbəb olar. Piylənmə problemi bilinənlərin əksinə olaraq heç də tam olaraq qida ilə bağlı deyil. Psixoloji səbəblərlə bağlıdır. Bu barədə videolar çəkib paylaşmışam. İzləməmisinizsə və sizə maraqlıdırsa kanalıma daxil olub izləyə bilərsiniz. Artıq çəki problemi insanda sadəcə fiziki deyil, bir çox psixoloji problemə də yol açır. Özgüvən azalır, paltarların ölçüsünə rahat edir, asosiallıq meydana gəlir. Özünü yaşlı hiss edir, özünü yöndəmsiz hiss edir, özünü dəyərsiz hiss edir. İradəsinin zəif olduğunu düşünür. Elə bilir ki, onu ələ salırlar. Köklərlə bağlı zarafatları sevmir. Arıqlama həsrətində olur, çəki ilə bağlı ümitsizlik yaranır, köhnə tanışlarından qaçır. Biraz kilo verib, sonra geri almaq insanı tamamən ruhdan salır. Arıqlamağın çətin olduğuna və bir daha ideal bədənə sahib ola bilməyəcəyinə inanaraq təslim olur. Şüuraltı sistemləri dəyişmədikcə su da içsəniz kökələcəksiniz. İdeal bədənə malik olmaq haqqınızla, ancaq arıqlamaq üçün yol seçəndə diqqətlə düşünün. Mövzunun davamını istəsəniz, lütfən şərhlərdə qeyd edin. Diqqətiniz üçün təşəkkür edirəm.